Rusiya Prezidenti Vladimir Putin Ukraynadakı döyüşlərin 3 həftədən artıq davam etdiyini nəzərə alaraq müharibə ilə bağlı taktikasını dəyişib. Bu barədə The Wall Street Journal'a adının açıqlanmasını istəməyən ABŞ rəsmiləri məlumat verib. Məlumatda bildirilib ki, Rusiya Prezidenti artıq paytaxtı ələ keçirmək niyyətində deyil. O, Kiyevin cənub və şərq ərazilərini təslim olmağa məcbur etmək istəyir. ABŞ rəsmiləri bunu Putinin B planı adlandırıb. Putin bununla Qərbi Rusiya ilə Kırım yarımadası arasında quru körpü yaratmaq, həmçinin Donbas üzərində nəzarəti genişləndirmək niyyətindədir deyə məlumatda qeyd olunub. Mənbə bildirib ki, hazırda Putinin mühasirə taktikasına qayıdıb. Bu da Ukrayna şəhərlərinin həftələr və hətta aylarla raket və artilleriya hücumlarına məruz qalacağı deməkdir. ABŞ rəsmiləri qeyd edib ki, əgər Rusiya ordusu özünü toplamağa başlasa, Putin hərbi məqsədlərini genişləndirəcək. Məlumatda paytaxtın statusunun açıq sual olaraq qaldığı da qeyd olunub. Müşfiq Tofiqoğlu, Konkret TV.